Salam YouTube, Qrafon Online. Bilmirəm, nədənsə xəbər tapmaq, texnoloji xəbər tapmaq böyük bir problemə çevrilib. Bəlkə də ilin əvvəlidir, bəlkə də texnoloji gigantlar hələ yuxudan ayılmayıblar, deyə bilmərəm. Amma buna baxmayaraq Qrafon gözəl, əla xəbərlər tapıb. Apple yenə də ilkə imza ataraq 2 nanometrlik proses texnologiyasına, arxitekturasına keçir. Windows 28 il sonra WordPad yazı redaktorundan imtina edir. Yenə də Windows 12 il sonra Windows installyasiya dizaynını dəyişir. $360 Galaxy S24. Düşünürəm ki, bu xəbər başlıqları sırf diqqətinizi çəkdi və elə buna görə də bu videonu indidən like etmək olar, avans olaraq. Bundan başqa 2 maraqlı xəbərim var. Biri odur ki, Qrafon kanalının abunə sayını 5000 edən kimi məni tapana hədiyyə 2 challenge-inə start verəcəm. Və bu challenge-də sizdən biriniz, yəni Qrafon abunəçilərindən biri məndən Galaxy Buds Pro 2 qulaqcığı qazanacaq. İkinci xəbəri isə birazdan deyəcəm. O da çox maraqlıdır və o da sizin xeyrinizədir. Çay, kofe, yeməyə də yanınızda nəsə varsa, mən başlarım. Microsoft özünün ən kütləvi əməliyyat sistemi olan Windows-dan veteran tətbiqləri bir təqaüdə göndərir. Microsoft yeni Windows 11 sisteminin Canary adlı beta versiyasını developerlərə təqdim edib. Bu beta versiyada isə artıq WordPad yazı redaktoru yoxdur. Microsoft bildirib ki, WordPad artıq qocalmış bir tətbiq olaraq bu tətbiqin üzərində heç bir yeniləmə işləri aparılmır. Elə buna görə də növbəti Windows yeniləmələrində WordPad yazı redaktoru olmayacaq. Windows 11 Canary Windows Insider testləri üçün hələ ki əlçatandır. Amma bu yeniləmələr bir müddət sonra bütün Windows istifadəçilərinin ixtiyarına veriləcək. Microsoft öz insiderlərinə göndərdiyi bildirişdə deyilir ki, yeni Windows toplumunda WordPad və People tətbiqi əməliyyat sisteminin təmiz qurulma zamanı sistemə əlavə edilməyəcək. Gələcək yeniləmələr zamanı isə WordPad sistemdən silinəcək. WordPad-i daha sonra quraşdırmaq mümkün olmayacaq. WordPad artıq vaxtı keçmiş Windows funksiyasıdır. Yadınıza salım ki, 28 il öncə Microsoft Word-ü bundan əvvəlki text redaktoru olan Microsoft Write tətbiqinə yenileme olaraq gətirib. WordPad ilk olaraq Windows 95 əməliyyat sisteminin tərkibinə daxil edilib. O dövrdən indiyənə kimi WordPad bütün Windows versiyalarında var. Microsoft artıq sənədlər üçün Microsoft Word-ü, sadə tekstlər üçün isə Notepad-ı məsləhət görür. Düz 12 il sonra Windows installyasiyanı, yəni Windows'un qurulması dizaynını dəyişib. Uzun illər sonra Microsoft Windows əməliyyat sisteminin qurulması, installyasiyasının dizaynını tam olaraq dəyişib. Windows 8 sistemindən başlayaraq sistemin qurulması dizaynı bənövşəyi pəncərədə baş verirdi. Windows 8 isə 2012-ci ildə təqdim olunub. O dövrdən indiyənə kimi bütün Windows əməliyyat sistemlərinin versiyaları elə bənövşəyi pəncərədə qurulurdu. XDA Developers resursu bu yenilikləri əməliyyat sisteminin 26.040 Insider Preview versiyasında aşkar edib. İndi Windows sisteminin qurulması ekranı ağ rəngli olacaq. Burada isə 2 installyasiya rejimi görsənir. Birinci sistemin tam qurulması, ikinci isə Windows sisteminin bərpa edilməsi. Birincidə komp yaddaşı tam silinərək əməliyyat sistemi 0 olaraq qurulur. İkincidə isə kompda olan bütün tətbiq və sənədlər saxlanılmaqla sıradan çıxmış sistem faylları bərpa edilir. Ümumilikdə isə installyasiya pəncərəsinin ölçüsü dəyişməz qalıb. İkinci şad xəbəri sizə çatdırım. Start Telekom, yəni Qrafonun dostu olan Start Telekom həm öz abunəçiləri, həm də Qrafon abunəçiləri arasında yarışma keçirəcək. Yəni hədiyyə yarışına tutacaq öz abunəçilərini və eyni zamanda Qrafon abunəçilərini. Bu yarış 3 dəfə keçiriləcək və hər dəfəsində sizdən biriniz çox qiymətli, dəyərli hədiyyələr qazanacaqsınız. Bunun üçün nə etmək lazımdır? Əsas odur ki, Start Telekomun abunəçisi olmalısan, ikincisi isə Qrafon YouTube kanalının abunəçisi olmalısan. Əgər sən Start Telekomun abunəçisisənsə, amma bu videoya abunəsiz baxırsansa, deməli sən bu oyunda iştirak edə bilməyəcəksən. Bunun əsas şərtləri dediyim kimi, həm Start Telekom internet providerinin abunəçisi, həm də Qrafon YouTube kanalının abunəçisi olmaq lazımdır. Və nə etmək lazımdır? Əlbəttə ki,
qrafona abunə olmaq lazımdır. Bundan sonra, abunə olduqdan sonra isə gözləmək. Yarışma başlayanda mən sizə qrafonun TikTok, Instagram və Telegram kanallarında video paylaşaraq ətraflı məlumat verəcəm. Siz də Star Telekomun dostluğunu hiss edəcəksiniz. Apple yenə də dünyada ilk oldu. Yəni ki, Apple yenə də dünyada bir ilkə imza atacaq. Tayvan texnogigantı TSMC-nin Apple üçün 2 nanometrlik çiplərini istehsal edəcəyi hələ 2023-cü ilin ortasından bəlli idi. İndi bu xəbər daha da təsdiqlənmiş xarakter daşıyır. Təsdiqlənmiş xəbərdən məlum olan odur ki, Apple sırada ilk olaraq 2 nanometrlik çiplər əldə edəcək. Cupertino şirkəti bu çipləri həm planşetlərdə, komplarda və iPhone 17 seriyasında istifadə edəcək. Yeni arxitekturalı ilk çiplərin 25-ci ilin ikinci yarısında təqdim olunacağı deyilir. Apple yenə də belə bir yarışmada növbədə birinci olmağı bacardı. Keçən il 3 nanometrlik növbədə birinci olmağı Apple'ın TSMC şirkəti üçün önəmli bir müştəri olmasını göstərir. İldən ilə nanometrlərin azaldılması həm mürəkkəb, həm də çox məsrəfli bir prosesdir. Amma Apple'ı bu o qədər də maraqlandırmır. 2 nanometrlik proses texnologiyası Apple üçün ekskluziv olmayacaq. Başqa şirkətlər də bu texnologiyadan istifadə edə biləcək, amma biraz gec. Yeni texnologiyalı çiplər Apple M3, M3 Pro, M3 Max və A17 Pro çiplərinin yerinə gələcək. İndiki zamanda TSMC 2 nanometrlik texnologiya üçün 2 zavodun tikilməsi prosesindədir. 3 nanometrlik proses texnologiyasında TSMC-nin gəlirləri 6% artıb ki, bunun da çox hissəsini M3 prosesorlarından əldə edib. 2 nanometrlik texnologiyanı uğurla həyata keçirdikdən sonra TSMC 1,4 və 1 nanometrlik proses texnologiyası ilə məşğul olacaq. Belə texnologiyalı çiplər isə 2027-ci ildə təqdim olunacaq. Yanvarın 29-da Realme S24 gücündə olan öz flaqmanını təqdim etdi. 29 yanvar tarixində Realme rəsmi olaraq Realme 12 seriyasını təqdim etdi. Bu seriyanın ən üstün modeli Realme 12 Pro Plus oldu. Bu isə qiymət və yüksək xüsusiyyət parametrlərinə görə əla device'dır. Realme 12 Pro Plus 120 Hz tezlikli, 2412-nin 1080 icazəli, 6,7 inçlik AMOLED displeylidir. Ekranın sayrışma tezliyi isə 2160 Hz-dir. Galaxy S24 bu göstərici cəmi 500 Hz-ə bərabərdir. Bu device Snapdragon 7S Gen 2 prosesorlu, 8 və ya 12 GB operativ yaddaşlı, 120 və ya 256 GB daimi yaddaşlıdır. 67 Watt cəz zaryadkalı 5000 mAh-lıq akkumulyatorlar tərkiz edilib. Frontal kamera 32 megapiksellikdir. Əsas kamera 50 megapiksellik Sony IMX980 sensorludur ki, bu sensordan 23-cü ilin bütün flaqman smartfonlarında istifadə olunub. 64 megapiksellik OmniVision OV64B modelli periskop tipli fotoobjektiv var. Bir də 8 megapiksellik ultra geniş obyektiv. Bu smartfon IP65 qoruma sistemlidir. Realme 12 seriyasında Wi-Fi 6 və Bluetooth 5.2 var. Realme 12 seriyası Android 14-lü Realme UI 5 əməliyyat sistemində çalışır. İndi isə ən maraqlı olanı deyim. Qiymətlər 828 GB-lıq versiya $360 və ya 612 manat, 8256 GB-lıq versiya $385 və ya 654 manat, 12256 GB-lıq versiya isə $410 və ya 697 manata satılır. Realme hər zaman xüsusiyyətlərinə görə maksimal, qiymətinə görə isə minimal olan smartfonlarını bazara təqdim edir və çox gözəl smartfonlar bazara təqdim edir. Qiyməti minimum olsa da texniki xüsusiyyətləri maksimal olur. Nədənsə Azərbaycanda bu şirkət, yəni Realme şirkəti o qədər də populyar deyil. Bunun əsas səbəblərindən biri isə Realme smartfonlarının ehtiyat hissələrinin Azərbaycana gətirilməməsidir. Amma düşünürəm ki, bu kanala baxanlar Realme-ni özləri üçün bir device olaraq seçə bilərlər. Çünki nəyə görə? Realme hər zaman keyfiyyətli və texniki göstəricilərinə görə maksimal bir smartfonlar bazara təqdim edir. Sizə bir sualım var. Siz hansı smartfonu daha çox sevirsiniz? Yəni hansı şirkətə daha çox üstünlük verirsiniz? Redmi, Xiaomi, Honor və yaxud da ki Realme? Bu barədə kommentlərə yazın. Və salam, bugünlük bu qədər. Düşünürəm ki, video çox maraqlı oldu və əgər siz bu videonu bura kimi baxırsınızsa, deməli, videonun marağı sizi bu videonun sonuna kimi gətirib çıxarır. Və demək, nə etmək lazımdır? Videonu like etmək lazımdır. Və
Komment yazmaqdan çəkinməyin, like etməkdən çəkinməyin. Kanala abunə olun ki, daha maraqlı məlumatlar birinci sizə çatsın. Bir də dostumuz Start Telekomun hədiyyə yağışı barəsində düşünün. Bunun üçün əsas, yəni bu hədiyyə yağışı kampaniyasında iştirak etmək üçün mütləq və mütləq Start Telekom internet provayderinin abunəçisi, bir də Qrafon YouTube kanalının abunəçisi olmaq lazımdır. Start Telekomun dostluğuna özünüz də hiss edəcəksiniz. Kanalımızda daha çox maraqlı, texnoloji zəngin videolar var. Sizin hər birinizi bu videolara baxmağa dəvət edirəm. Siz bu videolara baxmaqda davam edirsiniz, mən isə YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.